Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ermənistan hükümetinin baş naziri Nikol Paşinyanın nəzarətində olan Raparak qazeti vasitəsilə Qarabağ ermənilərinə Azərbaycan vətəndaşlığını almağı təklif edib. Məlumat həm Qarabağ ermənilərini, həm də Ermənistanın ictimai rəyini separatçı layihənin bağlanacağına, onun iştirakçılarının əksəriyyətinin sıravi Azərbaycan vətəndaşına çevriləcəyinə hazırlamaq məqsədi daşıyır. İlk növbədə məqalənin müəllifi Avetis Babacanyan diqqəti bir neçə aydır ki, İravanın Qarabağ ermənilərinə Ermənistan vətəndaşlığı verilməməsinə yönəldir. Ermənistan pasportlarının separatçılara verilməsinin dayandırılmasına səbəb ötən il oktyabrın 7-sində Nikol Paşinyanın Azərbaycan Prezidenti İlham Əliyevlə birgə Praqa bəyannaməsini imzalamasıdır. Bu bəyanata əsasən İravan Qarabağda daxil olmaqla Azərbaycanın da ərazi bütövlüyünü tanıyır. Beləliklə İravan eyni vaxtda Qarabağda yaşayanların Azərbaycan vətəndaşları olduğunu qəbul edir. Oxu24.com Axar Aza istinadən bildirir ki, bunu Raparak qazetində Avetis Babacanyanın məqaləsini təhlil edən Rusiyalı analitik Andrey Petrov deyib. Məqalədə qeyd olunur ki, separatçıların silahlanmasının qarşısının alınması səbəbindən Azərbaycana qarşı revanş planı keçmişdə qalıb.